göz dərdi deyə işlər düz getmir. Yəqin ki, bu sözləri hər birimiz çox eşitmişik. Bugün əksəriyyətimiz nəzərdən və kiminsə bizə pis təsir edəcəyindən qorxuruq. Hamımızın həyatında baş verib bu. Geyinib, keçinirik, toya ad gününə gedirik və qaydandan sonra xəstələnirik. Ya da uşağımız çox şirin görünür. Qonşular, ay Allah saxlasın deyir. Bir neçə dəqiqə sonra uşaq yıxılır, ya da qızdırması qalxır. İzahatımız dərhal hazırdır. Uşağa bədnəzər tuş gəlib. Kimisə göz dəyib körpəmizə, özümüzə və s. İnsanlar arasında sehir, cadu, fal, göz dəymə, ofsun kimi bəd əməllərə inananlar da var, inanmayanlar da. Bəzən kiminsə sehrin, cadunun, göz dəymə və ya ofsunun təsirinə məruz qaldığını iddia etməsini şahidi oluruq. Onların bu cür düşünmələri özlərində daxili gərginliyə və ağır psixoloji duruma düçar olmaları ilə nəticələnir. Bədnəzərdən qorunmaq üçün evinin ən gözəgəlimli yerinə ya da uşağının boynuna göz muncuğu asan da var, evə gələn kimi üzərlik yandıran da. Hətta işi o qədər absurda çatdıranlar var ki, hər evə girib çıxan olandan sonra bir partiya evi üzərlik tüstüsünə bürüyür. Nəysə, uzun sözün qısası. Nədir bu nəzər? Bədnəzər, göz dəymə, göz muncuğu ilə bağlı əfsanələr, uydurma, batil inanc, yoxsa elmi araşdırmanın nəticəsi? Bütün bu suallara cavab vermədən öncə, bu tip maraqlı videoları paylaşarkən sizlərə bildiriş getməsini istəyirsinizsə, videonu bəyənməyi və kanala abunə olub zınqrov işarəsini aktiv etməyi unutmayın. İnama görə, göz dəymə mənfi bioenergetik təsirdir və bu təsirdən insanın sağlamlığında, psixoloji durumunda müəyyən problemlər yarana bilər. Bildiyimiz kimi, göz dəymə və bədnəzər anlayışı bütün xalqlarda var. Hətta bu məsələ çox qədimdən, ta Şumerlərdən gəlib dövrümüzə kimi çatıb. Şumerlərin inancına görə, bəzi insanlar baxışları ilə suları quruda bilər və buna görə ölmə səbəb ola bilərlər. Öncə məsələnin elmi köklərini bir nəzərdən keçirək. Elm deyir ki, parapsixologiya dilində bioenergetik göz dəymə mənfi təsirdir. Ehtimal olunur ki, müəyyən səbəblərdən bədəndə toplanan pozitiv və ya negatif enerji münbit şərait yarananda insanın baxışından vulkan kimi püskürə bilər. Gözlər, ruhu funksiyaları və beyin gücünü ən rahat və ən təsirli şəkildə istifadə edə bildiyimiz orqanlarımızdır. Elm adamlarının da təsbit etdikləri kimi, göz yoluyla da hipnoz hadisəsini reallaşdırmaq mümkündür. Bədnəzərdən hətta ev heyvanlarının da qəflətən naməlum xəstəliyə düçar olması barədə məlumatlar da var. İnsan gözü ilə qarşı tərəfə ziyan verə bilər, çünki gözlərdə şəffaflıq çoxdur. Bu isə nəzər deyə bildiyimiz hadisəyə gətirib çıxara bilər. İnsanlara məxsus olan bu xüsusiyyətlə qarşı tərəfə zərər vermək mümkündür. Bu mənfi enerjinin qarşısını almaqda bir çox köməkçi vasitələr var. Məsələn, göz muncuğu, atnalı, qara tikan otu, qırıq çaynik və s. Göz muncuğu bunlar arasında daha geniş yayılıb. Tarix boyunca bir çox mədəniyyətlərdə göz fiquru şərlə mübarizə aparan bir vasitə kimi qəbul olunur. Türk və Altay xalqlarında insanı bədnəzərdən qoruduğuna inanılırdı. Bədnəzərdən qorunmaq üçün uşaqlarımıza, bəzən isə lap böyüklərə də mavi göz muncuq taxırlar. Niyə məhz mavi? Çəhrayı, qırmızı, göy yox, məhz mavi. Mavi rəng qədim çağlardan üzübəri qorunma prinsipini təmsil edir. O, göyün rəngidir. Rəvayətlərə görə, Çingiz xan atasının mavi bardağından su içərmiş. Bundan başqa, yüksək məhkəmə heyətinə verdiyi əmirdə də xalqla bağlı məhkəmə qərarları mavi dəftərə yazılır. Qanunlar isə ağ kağıza mavi qələmlə yazılaraq nəsildən nəslə ötürülürmüş. Səlcuqlar da türbə və mədrəsələrini mavi rəngdə hazırlanmağa cəhd göstəriblər. Bu da mavi rəngin bədnəzəri qorunması ilə bağlı inancdan xəbər verir. Bəs yaxşı, bədnəzərdən necə qorunmalıyıq? Bir çoxları bədnəzərdən qorunmaq üçün atnalı, göz muncuğu, qara tikan deyilən bitkidən istifadə edirlər. Lakin bu doğru deyil. Gəlin bir fikir verək. Özünü qoruya bilməyəcək qədər aciz olan cansız bir əşya və ya bitki insanı necə qoruya bilər? Bunu bir növ bütə inanc və ondan kömək ummaq kimi də qəbul etmək olar. Çünki bütpərəslər də cansız əşyalardan ehtiyaclarını və onları qorumalarını diləməkdədirlər. Hətta İslam dininə görə bu kimi vasitələrdən istifadə etmək günah və haram sayılır. Dinimiz İslam bu tip məsələlərdən də kənar qalmayıb. Hətta bədnəzərdən qorunmaq üçün uca Allah ayələr də nazil edib. Nəzər ayətləri adlanan bu ayətlər Qələm surəsinin 51 və 52-ci ayətlərdir. Ayət-i kərimədə belə buyurulur. Rəhimli və mərhəmətli olan Allahın adı ilə. Həqiqətən, kafirlər zikri eşitdikləri zaman öz baxışları ilə az qala səni gözə gətirələr.
onlar çaresizlikten o dəlidir deyirlər. Halbuki bu Quran alemler üçün öğüt nəsihətdən başka bir şey değildir. Allahu Teala digər bir surə, Fələq surəsinin 5-ci ayəsində buyurur və həsəd aparan zaman paxılın şərrindən. Bu ayənin açıqlaması isə belədir. Öz nəfsini başqasının üstünə salan hər kəs paxıl, həsəd aparan hesab edilir. Lakin hər bir paxıl kəs öz nəfsini digərinin üstünə salmır. Odur ki, paxıllıq edən şəxsdən Allaha sığınmağın əhatə dairəsinə, öz pis nəfsini başqa bir insana salan insandan Allaha pənah aparmaq da aiddir. Bədnəzər, paxıllıq edən şəxsin ruhundan və başqa bir insana öz nəfsini salan kəs tərəfindən çıxıb, həsəd obyektinə istiqamətlənən və bədnəzərin hədəf alındığı bir ox kimidir. Bəzən bu ox hədəfə dəyir, bəzən isə ondan yan keçir. Əgər hədəf açıq olub müdafiəsiz isə, bədnəzər hədəfə təsir edəcək. Lakin hədəf alınan obyekt tədbirli olub silahlanıbsa, oxun ona heç bir təsiri olmayacaqdır və hətta bunu ilk olaraq təşəbbüs edən nişancıya qayıda bilər. İnsan çalışmalıdır ki, öz nəfsinə hakim olsun, çünki insanın özünün və ya başqasının başına nə gəlirsə, hamısı nəfsindəndir. Çalışın qəlbinizi təmiz saxlayın. Hər gün Allahın bəxş etdiyi nemətlər üçün Allaha şükür etsəniz, uca Allah sizin səsinizi eşidər və sizi pis əməllərdən və bədnəzərdən qoruyar. Beləcə, paxıllara və nəzərə qarşı silahlanmış olursunuz və sizə doğru istiqamətlənmiş nəzər oxunu sizə həsəd aparana doğru yönətmiş olursunuz. Video xoşunuza gəldisə bəyənməyi və kanala dəstək olmaq üçün kanala abunə olub zınqrov işarəsini aktiv etməyi unutmayın.